Tamam, salam aleyküm, hər vaxtınız xeyir olsun inşallah. Deməli, dəyərli izləyicilər, video sonacan baxın, sonacan bu videonu izləyin. Sumqayıt şəhərində Yaşıldərə qəsəbəsi. Özdə Yaşıldərənin elə bir yeridir ki, belə deyim də, most, hamı tanıyır da Yaşıldərənin mostu. 4 yol ayrıcı. Buradan saraya da yaxındır. Məhəlləsi magistral asfaltdır. Ümumi olaraq hər yerə yaxındır. Yeri çox qəşəng, super yerdir. Yəni Yaşıldərənin bataqlığının içi deyil də, çox super yerdir. Bura necədir belə aslanlığı bura? Bura Yaşıldərə masif. Bura yox. Bura necədir? Bura hara yaxındır ən çox? DTV-nin düz yanında, DTV-nin düz yanında. Heç o yadımdan çıxmış o. Dəyərli izləyicilər, 4 sotun içərisindədir. Bax, gördüyünüz kimi həyətində belə bir dənə də bir setkası var. Çək bir dənə buranı. Bax, buradan evin arxasında da yeri var. Burada o gələndə baxarsınız. Həyətinə də giriş darvazası oradır. Yəni, bugünkü gündə həyətinə belə çıxmasın. 30 metr var ora, 30 metr. Gəl bura. Bütün kommunalları da var, bütün kommunalları. Mərkəzi kanalizasiya sistemi, bütün kommunalları. Bax, buranın da hündürlüyü nə qədərdir? 4 metr. 4 metr rahat var. Gəl bura. Yəni, bu həyətdəki diri betondur da, yəni, burada nəsə iş görmək istəsəz, ideal edir. Yəni, xalsa palaz yumaq üçün, istəsəz qaraj eləyə bilərsiniz. Hər cürə şey yarayır da. Gəl bura qardaş, gəl bura. Deməli, dəyərli izləyicilər, evimiz ümumi olaraq 6 otaqdan ibarətdir, 6 otaqdan. Belə hal-hazırda 6 otaqdır, amma yəni, yekuna yanında radnoy 5 otaqdır. Bura girdi içəri, bir dənə bu hissə, deyirəm videoda, baxın, bir dənə bu hissə təkdaşdır, bura mətbəxdir. Gördüyünüz kimi kuxuna verildi, baxın, yığılıb. Bura mətbəxdir, evin kombi sistemidir, gördüyünüz kimi. Hər bir şey qaydasında. Radiatorunda çək göstər, belə qoy, gözlü baxsınlar. Deməli, gəl bura qardaşım. Evimizin, buradan içəri 4 bir tərəf, 16-nın 10-adır. 160 kvadrat çöldən çölə. Adden sanitar qovşaqları, baxın, gəl bir dənə zəhmət olmasa yaxından götürür. Bax, ikisi də addenlidir, yəni hər evdə belə bir şey hər evdə olur. Addenlidir, bax, görürsünüz, sən gəlir. Gəl bura qardaşım, gəl bura. Dəyərli izləyicilər, bax, ayaqaltı sanitar qovşağı, metlaq, hamısı istipoldur. Yəni, zəhmət olsa bu otağı götürür. Gəl bura. Bax, evimizin növbəti var, bir dənə belə bir otağı. Görürsünüz. Gəl bura qardaşım. Gəl bura, gəl. Gəl içəri. Nəzə zalı inşallah. Gördüyünüz kimi, bax, zal 6.50-nin 4-dədir. Yəni, zalımız da çox genişdir. Bax, tam ətraflı olaraq kesit edeyim. Gəl. Gəl bura qardaş. Burada bir dənə detsk otağımız yerləşir. Maşallah ev böyüdür. Sonacan baxın. Bunun qiyməti nə olacaq qardaş? Qəşəng. Maşallah otaq qutarmır. Gəl bura. Bax, bir dənə otağımız buradadır. Evin stat qiyməti 80.000 manatdır. Real alıcı gəlsə, ev sahibi özü qiymətdən razılaşacaq. Yəni, qiymətə ümumi olaraq mən maklerin bu qiymətə ümumiyyətlə qarışacağım yoxdur. Gördüyünüz kimi, real alıcı olsa 4 sotun içində 6 otaq, bütün kommunalları var, hər bir şəraiti var. Burada yoxdur. Evin remontu tam full vəziyyətdədir. Yəni, burada 1 manatdır, 50 qəpikli xərcləyə biləcəyimiz bir şey yoxdur. Yəni, 80.000 manata 6 otaq ev, yəni kondisionerinə kimi də var. Necə, nə cür, hər bir şey, mərkəzi kanalizasiya sistemlər kimi. Təkrar olaraq bir də deyirəm ki, sizin Yaşıldərə deyəndə o bataqlıq ağlınıza gəlməsin. Düz DTV-nin yanı, düz elə bil ki, şəhərin mərkəzi, hara istədir, çıxar da qoy asfaltdır. Hər bir avtostanovkası da yerində. Gəlin, inşallah, ev sahibi də var bu dəqiqə hal-hazırda məni dinləyir, yanımdadır. Gəlin özü ilə birbaşa, tetatet danışın. Salam aleykum.